karantin vəziyyətə görə Allahın bu quru çörəyi nədir, onu da tapırıq ki, mən uşaqlarıma yedizdirim. Dörd oğlan uşağı və iki qız uşağı böyüdən ananın acınacaqlı vəziyyətinə göz yummayıb bugün ailənin qapısını döydük. Bu uşaqlar gün ərzində bu karantin dönəmində nə yer, nə içir? Göydə Allah yerdə kömək istəyirəm bütün imkanlı şəxslərdən. Allah özü yetirsin. Görürəm ki, ən balacası övladınızın qız uşağıdır deyəsən. Adı nədir? Adı Həsənova ilə. Bir yaş yarımlı uşaqdır. Altına bağlamağa heç pampresi yoxdur. Onu da imkan eləyib bağlaya alıb düzəldib başa çıxa bilmirəm, ala bilmirəm. Heç yerdən, bir yerdən də gəlirim yoxdur. Bu körpələrim də oğlan uşağıdırlar. Onlar da istəyirlər ki, televizorları olsun, otursunlar, televizorə baxsınlar. Aylıq 200 manat pul ödəyirik, amma 3 aydır ki, ürəyə ödəyə bilmirəm. Bax, bu rütubət olan divarların arasında necə yaşayırsınız? Necə bu uşaqları böyüdürsünüz? İmkansızlıqdan məcburam. Məcburiyyət qarşısında oturmuşam. Mənim də istəyərəm evim olsun. Uşaqlarımı öz evimdə böyüdüm. Karantin vəziyyətə görə Allahın bu quru çörəyi nədir, onu da tapırıq ki, mən uşaqlarıma yedizdirim. Ölməsinlər heç olmasa. Oturmuşuq, başımızı soxmuşuq, oturmuşuq bu evin içində. Burada da ev yiyəsi də hər ayın axır onundan onuna gəlir ki, mənim evimin pulunu ver, yoxsa evdən çıxadıram. Mənə yardım, köməklik eləsinlər. Çatmayan bir şeylərdən mənə bu heç olmasa əl tutsunlar, köməkli gələsinlər, bu ev pulunu verə bilim. Dükana gedir, uşağı dükana göndərirəm ki, get bir dənə çörək al, dükanda deyir, sən mənə verəcəkin çoxdur, gətir pulumu ver, mən sənə çörək verim. Uşaqların geyinməyə hal-hazırda geyimləri də yoxdur, çox çətinlik çəkir ailə, bax, gəlin bir yana qalmayaq mənim Azərbaycan xalqım, Allah rızası üçün ən azından yardımlarımızı eləyək, tezliklə kömək olaq bu ailəyə, baxıb keçməyək. Xahiş edirəm, əmlə, dayla, xala, kömək edin bizə. Necə gedirəm, Allah yetirəndə olur, olmayan da olur, necə edin. Kirayələr gəzirəm, valla kirayələr, o ev çıxadır, bu, bura evə girirəm. Kirayı evə, belə baxıram buna, tam da ev demək olmaz, rütubət, nəmişlik, adamı boğur. İnanın, mən maskadan istifadə edirəm, maskadan belə, bax, bu rütubət, nəmişlik keçir, mənə nəfəsim daralır. Yoxsulluqdan məcburiyyət qarşısında oturmuşam, məcburam oturmuşam. Üzümü tuturam yaxşı imkanlı şəxslərə. Uşaqlarım da, məsələn, məktəb oxusun uşaqlar kimi. Onlar da geyinmək, keçinmək, gəzmək istəyirlər. Mən də istəyərdim, mənim özümün evim olsun. Oturan balalarım o evin içində böyüdən məktəbə getsinlər, məktəbdən gəlsinlər. Və sonda bu evdən ayrılmamışdan öncə onu demək istəyirəm ki, bizə baxan hər kəs, gəlin biganə qalmayaq, gəlin kömək olaq. Təcili olaraq gördüyünüz bu ailənin vəziyyətini paylaşın ki, insanlar, vətəndaşlarımız xəbərdar olsun ki, bax bu ailəni bu vəziyyətdə, karantin dönəmində tək buraxmayaq. Gəlin birlik olaq, kömək olaq.